Şəmkirli fermerlər torpaq və əkin sahələrini daha asan sığortalaya biləcək. Rayonda fəaliyyətə başlayan Aqrar Sığorta Fondunun yeni filialı buna imkan verəcək. Fondun Şəmkir filialı Gəncə Qazax bölgəsində fermerlərə dəstək verəcək. Onların risklərdən qorunmasına kömək edəcək. Bura əkin sahələri, meyvə bağları, heyvandarlıq və balıqçılıq təsərrüfatları aiddir. Qeyd edək ki, bununla da Aqrar Sığorta Fondunun filiallarının sayı 6-ya çatıb. Burada olmağımız odur ki, Şəmkir Şəmkir rayonunda da bu hadisələrdən yayın keçməmişdir. Yəni ki, bu hadisələr burada da baş vermişdir. Taxıl sahələrinə, meyvə bağlarına külli miqdarda da ziyan dəymişdir. Biz əgər keçən illərim Şəmkirdə cəmi 5000 manat sığorta hadisəsinə görə ödəniş, zərər ödənişlərini qarşılamışdırsa, bu rəqəm bu ildə 4 dəfə artaraq 20.000-i ötmüşdür. Bu Aqrar Sığorta Fondunun burada yerli qurum olmağı çox bizə, fermerlərə elə bir dənə stimul verəcək. Öncə onlar çox çətinlik çəkirdilər, bizim daimə yəni müraciət edirlər, biz onları yönləndirirdik. Ancaq burada açılmağı çox gözəl bir hal oldu.